Salam əziz və hörmətli izləyicilərimiz, xoş gördük sizlərin hər birini. Sizlər üçün Binə qəsəbəsində Qaraquzu restoranının tam yaxınlığında, əsas yoldan 150 metr məsafədə sizlər üçün 3 otaqlı yerdən 15 daş kürsüdə belə bir gözəl, tam təmirli həyət evini inşallah çəkilişini davam etdirəcəyik. Sizlərdən xahişimiz videomuzu bəyənib paylaşın. Əlaqə nömrələrimiz səhifədə qeyd olunmuşdur. Ətraflı məlumatlar üçün əlaqə saxlayın. Bu hissədə yerləşir bir dənə yataq otağımız, evimizin lüstruna kimi mövcuddur. İkinci bir yataq otağı yerləşir. Sanuzel qovşağı ilə tanış olağın. Bu hissəsində yerləşir sanuzel qovşağı. Qazı suyu işığı qiymətə daxildir. Qazı var, suyu var, işığı var. Sonda mətbəxi ilə tanış olağın. Belə bir gözəl mətbəxi. Mətbəx mebellərinə kimi qazı, aspiratoru hazır, moykası hazır bir şəkildə. Evimizin qiyməti 65 minə deyilir. İnşallah gəlib evə baxış keçirib, sahibi ilə də görüşüb qiymətində razılaşmaq mümkündür. Allah alana da satana da xeyir versin. İnşallah keçəcəyik evimizin üz görünüşü ilə tanış olacağıq. Bəli, evimizin üz görünüşü ilə tanış olağın. Qaraj hissəsinə iki maşın rahatçılıqla daxil olur. Yerdən qeyd etdiyimiz kimi kürsülü. Bu hissəsində bitmütkasına kimi mövcuddur. Qiymət 65 minə deyilir. İnşallah gəlib evə baxış keçirib, sahibi ilə görüşüb, qiymətində yenə də razılaşmaq mümkündür. Evimizin qaraj hissəsində yəni iki maşın rahatçılıqla daxil olur. Əlavə olaraq aşağı hissəsində yəni iki otaq, sanuzel qovşağı yaratmaq mümkündür. Allah alana da satana da xeyir versin. Əlaqə nömrələrimiz qeyd olunmuşdur. Ətraflı məlumatlar üçün əlaqə saxlayın.